təsadüf gözlənilməyən, planlaşdırılmamış, yaxud öncədən müəyyən edilməmiş bir hadisəyə deyilir. Qəfil baş verən, səbəbi əvvəlcədən bilinməyən hadisələrə təsadüf deyilir. Belə inanılır və qəbul edilir ki, təbiət qanunları çərçivəsində baş verən bu hadisələr hansı formada baş verəcəyi əvvəlcədən müəyyən edilməyən hadisələrdir. Tutaq ki, külək əsnasında bir yarpaq yerə doğru gəlir və harasa düşür. Artıq bu yanaşmaya görə təsadüf deyilir ki, həmin yarpağın düşdüyü yer təsadüfdür. Yəni, bu təsadüfən həmin yerə düşdü. Təvafüq isə əsasən İslam fəlsəfəsinə uyğundur və yaxud da bir çox şərq filosoflarının fəlsəfələrinə uyğundur ki, ümumiyyətlə, Quranın vəhiy məntiqi də təsadüfə yox, təvafüqə köklənibdir. Təvafüq nədir? Zahirən təsadüfi kimi görünən, lakin bir-biri ilə əlaqəli və ya uyğun hadisələrin baş verməsini ifadə edən hadisədir. Allahın və yaxud da hansısa bir ilahi gücün, təbii ki, bu dinə inanmayanlar üçündür ki, kainatı idarə edən, yaradan bir enerji, bir qüvvə var və həmin qüdrətin iradəsinin təzahürüdür, qanuna müvafiq şəkildə. Bax, buna təvafüq deyilir ki, İslam təvafüqü qəbul edir, təsadüfü rədd edir. Yəni ki, o yarpağın hansı yerə, hansı nöqtəyə düşməsi artıq ilahi varlığın, ilahi nizam sahibinin müvafiq qərarı əsasındadır. Yəni, bu təsadüfi deyil ki, bu yarpaq təsadüfən həmin yerə düşdü. Xeyr, yəni İslam, ümumiyyətlə, səmavi dinlər bunu qəbul edir ki, təsadüf yoxdur, təvafüq var, uyğunluq var. Ancaq bizim dilimizə bu söz düşübdür, əsasən də bu Sovet dövründə məlum ideologiya ilə əlaqəli olaraq bu cür terminologiyadan geniş istifadə edilib ki, hadisələrin gedişatını əsasən insanlar təsadüflə qiymətləndiriblər və bu dilimizə də artıq qaynayıb qarışıb ki, təsadüfən filan kəslə rastlaşdım, təsadüfən filan kəsi gördüm, təsadüfən bu hadisə belə oldu. Məsələn, Allah əvəzinə çox zaman, hətta bu Sovet adamlarının indi də işlətdiyi bir termin var, təbiət. Allah əvəzinə təbiət sözündən istifadə edirlər. Və burada mən ən əsası nəyə toxunmaq istəyirəm? Qafqaz Müsəlmanları İdarəsi dini bir idarədir. Onun Qazılar Şurası var, elmi dini şurası var. Bunların uzun illərdir, uzun müddətdir Məhərrəm ayının başlanğıcı ilə bağlı, Ramazan ayının qurbanlığın başlaması ilə bağlı fətvalarında bu təsadüf sözündən çox belə həvəslə, mütəmadi şəkildə istifadə olunmasıdır. Mən buna əvvəllər də bir neçə dəfə iradımı bildirmişəm, ancaq indi məcbur oldum ki, artıq bunu bir geniş şəkildə bunun üzərində dayanım. Çünki bu nə dinimizə uyğun bir məsələdir, nə bizim inanclı digər insanlarımızın əqidəsinə uyğun bir məsələdir, nə də ki, Qafqaz Müsəlmanları İdarəsi kimi idarənin, onun Qazılar Şurasının, ələl-xüsusda onun elmi dini şurasının adına və fəaliyyətinə yaraşmayan bir addımdır. Bütün fətvalarda, xüsusən də bax bu Məhərrəm ayı ilə bağlı verilən fətvalarda filan ayın filan günü filan günə təsadüf edəcək, hicri qəməri təqvimlə miladi təqvimin bu günü təsadüf edəcək, Məhərrəm ayının Aşura günü filan günə təsadüf edir, təsadüf olarsa, yəni bu sözləri fətvada istifadə eləmək ələl-xüsus qəbul edilməzdir. Doğrudur, deyilə bilər ki, bu sadəcə bir termin olaraq istifadə olunur, bu da yanlışdır. Çünki hər bir qurumun özünün, necə deyərlər, fəaliyyətinə uyğun, istiqamətinə uyğun müraciət formaları, terminologiya istifadəsi olmalıdır, uyğun şəkildə. Tutaq ki, Qafqaz Müsəlmanları İdarəsi bir məktuba başlayanda Bismillahirrahmanirrahim ilə başlayır. Bəs necə olur ki, onda bu terminləri seçərkən təvafüq sözünü yox, təsadüf sözünü seçir? Ola bilər ki, bunu bilmirlər, bilməmək eyiblik deyil, ancaq bunu biz izah etməliyik. Ola bilsin ki, indi Çar Rusiyasının ənənələrinə, terminologiyasına uyğun olaraq və yaxud da Sovet dövrünün ateizm, ideoloji siyasi məfkurəsinin təbliğatına, təşviqatına uyğun olaraq o termin seçimində hələ də o köhnə ənənədən uzaqlaşmayıblar. Ancaq artıq bunun vaxtıdır ki, bu kimi məsələlərə diqqət olunsun. Ən azı qardaş Türkiyənin, digər Orta Asiya ölkələrinin və başqa müsəlman ölkələrinin fətvalarına baxmaq lazımdır ki, onlar hansı terminologiyadan, hansı üsuldan, hansı üslubdan istifadə edirlər, o cürdə istifadə olunmalıdır. Ateizm kəlmələrinin, marksist terminlərin
İslam adına verilən fətvalarda istifadə olunması heç cürə qəbul edilə bilməz. Təsadüfən filan ay filan günə düşəcək. Bu nə deməkdir? Yəni fətvada deyilən hər bir sözün mahiyyəti, fəlsəfəsi, hikməti araşdırılıb, yüz ölçülüb bir biçilməlidir. Qurana uyğun verilməlidir. Əgər ümumi dinlərlə bağlı verilirsə, bütün səmavi dinlər, ölkəmizdəki mövcud qanuni konfessiyalar, dini qurumlar nəzərə alınaraq bu terminlər istifadə olunmalıdır ki, bu digərinin əleyhinə olmuş olmasın, tolerantlığı pozmuş olmasın və s. İndi bu terminologiya seçimində ki, bu yanlışlığa yol verilir, bu təsadüf sözü mütəmadi şəkildə istehsal olunur fətvalarda, bu çox böyük bir ziddiyyət yaradır, narahatlıq yaradır və ola bilsin ki, bəzi insanlar da bu o qədər çox fərqinə varmır, əhəmiyyətinə varmır, ancaq bu dini kəsimdə böyük narahatlığa səbəb olası bir məsələdir ki, bunu düzəltmək lazımdır. Bəhp eləmək lazımdır. Bunun əvəzinə müvafiq söz işlənməlidir, uyğun söz işlənməlidir, təvafüq söz işlənməlidir və yaxud da yoxdursa, bilmirlərsə açıb lüğətdə baxsınlar, araşdırsınlar, şərq fəlsəfəsinə, İbn Sinanın, Fərabinin, İbn Rüşdün fəlsəfəsində baxsınlar, görsünlər təsadüf nə məniyə gəlir, təvafüq nə məniyə gəlir. Dinimizdə, İslam dinində, ümumiyyətlə səmavi dinlərdə təsadüf deyilən bir şey yoxdur. Kainat Allah tərəfindən idarə olunur. Mütləq bir qüdrət tərəfindən idarə olunur. Hadisələrin baş verməsi də heç də o təsadüf sözündə ifadə edilən təsadüfən baş vermir. Hər şey müvafiqən baş verir. Müvafiq sözündən də təvafüq də uyğun olaraq qanuna, nizama, Allahın iradəsinə uyğun olaraq Məhərrəm ayının neçəsisə gəlir, miladi təqvimin neçəsinə düşür. Bu təsadüfən əmələ gəlmir. Yəni bu sözlərin seçimində, yenə təkrar edirəm, ciddi diqqət olunmalıdır və onların fətvalarından, dilindən də mətbuat götürür, media götürür və bu cürdə yayılır. Filan günə təsadüf edir, filan günə təsadüf edəcək. Bu gülüncdür. Bunu hansısa başqa müsəlman ölkələrində, başqa din xadimləri, din adamları, mütəxəssislər, alimlər oxuyar. Bu ayıbdır. Yəni bu gülünc bir məsələdir. Heç bu gün ateistlər belə o sözləri artıq istifadə etmirlər. O müasir terminlərdən istifadə olunur. Bu bir termin olaraq da, mahiyyət olaraq da İslami fətvalarda yanlışdır. İkinci bir tərəfi, tutaq ki, Məhərrəm ayının başlaması ilə bağlı fətva verilir. Ramazan ayının başlaması ilə bağlı fətva verilir. Məhərrəm ayının bitməsi və Səfər ayının başlaması ilə fətva verilir. Bu da mən hesab edirəm ki, bir dini quruma yaraşmayan, ümumiyyətlə bu fətva şurasına, qazılar şurasına uyğun olmayan bir məsələdir. Yanvar ayının başlamasına görə fətva vermək lazım deyil. Fevral ayının bitməsinə görə fətva vermək lazım deyil. Bu təqvimdir. Artıq bu gülünc bir məsələdir. Yəni bu kimi şeyləri indi müasir dövrümüzdə gətirib istifadə eləmək ki, yəni bu Qafqaz Müsəlmanları İdarəsi, bu fətva şurası belə cılız və lazımsız məsələlərlə məşğul olur ki, bunu bir uşaq da bilir ki, yanvar ayı bitəndə fevral ayı başlayır. Bunu hamı bilir ki, Zilhiccə ayı bitəndə Məhərrəm ayı başlayır. Bəyəm təzə ayın başlamasına görə fətva vermək lazım. Yəni fətva əhəmiyyətli bir şeydir. Fətva verməyi, Qazılar Şurasının o fətvasını gətirib belə bəsitləşdirmək, ucuzlaşdırmaq, cılızlaşdırmaq lazım deyil. Vaxt vardır ki, əhəmiyyətli fətva veriləsi məsələlərdə əcnəbilərə, nə bilim, kənar ölkələrin din xadimlərinin ağzına baxırdılar ki, görək onlar ayın çıxmasını nə vaxt elan eləyəcək, biz onunla gedirik. Halbuki bu Qazılar Şurası, bu elmi dini şura elə bu şeylərdən ötürü məhsuludur ki, bu fətvaları versinlər. Amma indi də durub bəsit, xırda məsələlərlə bağlı, heç lazımsız, əhəmiyyətsiz məsələlərlə bağlı fətva imzalayırlar. Fətva bir önəmli məsələdir. Bir, necə deyərlər, aktual, vacib, labüd məsələlərlə bağlı bu fətva verilə bilər. Onda Şəvval ayının başlamasından ötürü də bir fətva vermək lazımdır ki. Yox da bu məntiqlə götürəndə, əgər ikinci də bunun dində, şəriətdə bir əsası yoxdur ki, Məhərrəm ayının başlamasına uyğun olaraq din xadimləri yığılıb fətva verməlidirlər. Fətva verməlidirlər, tutaq ki, noyabr ayı nə vaxt bitəcəkdir? Bu gülünc daxı. Və yaxud da, nə bilim, noyabr ayında baş verən hansısa hadisə nə vaxtda tuş gələcəkdir? Bu, bir dəfə fətva verilə bilər, hasansa 500 il, 600 il bundan qabaq ki, bu hadisə bu cür olubdur, bu ayın bu cür keçirilməlidir. Yoxsa hər ildən ilə, hər dəfə mövsüm dəyişdikcə bunu bir fətva verəsən, filan eləyəsən. Bir təqvimdir, qeyd olunur və bir bəyanat verilə bilər. Təbii ki, bəyanat başqa şeydir, fətva başqa şeydir. Bir açıqlama verilər qurum tərəfindən ki, bəli, təqvimimizə görə bu gün bu günə uyğundur, bu gün bu günə müvafiq gəlir. Filan gün Aşura günüdür, filan günü Məhərrəm günü başlayır. Yoxsa bundan ötürü fətva imzalamaq, fətva vermək, bu bir gülünc bir şeydir. Ki, yeni şəriət hökmü mücadə edirsiniz. Yəni, fətva yeni bir şəriət hökmünün meydana gətirilməsi deməkdir. Ki, bir şey Quranda yoxdur, sünnədə yoxdur, hədisdə yoxdur.
mötəbər dəlillərdə, icmada yoxdur. Bundan ötürü ulama yığışır, ehtiyacdan dolayı, zərurətdən dolayı bir fətva imzalayır ki, bu şey belə olsun. Özü də hamının razılığı ilə, bütün ulamanın. İndi bu Qazılar Şurasının içində bir adam da mı çıxmayıb ki, desin ki, bu təsadüf sözünü niyə siz təkrar-təkrar yazırsınız bura? İslam fəlsəfəsində, şərq fəlsəfəsində, Quranın vəhiy məntiqində təsadüf var. Allah təsadüfən yaradıb yeri-göy. Yer-göy təsadüfən yaranıb. Bu Marksizm, Leninizm dövrünün ateizm, Darwinin nəzəriyyəsinə görə idi ki, təsadüfən kainat formalaşıbdır. Materiya olub, materiyadan da sonra su, nə bilim, filan şey yaranıb, hüceyrələr yaranıb, yosunlar yaranıb, dənizdən sudan çıxıb, sonra heyvana çevrilib, insana çevrilib və s. Yəni, bu təsadüf nə olan bir məsələdir? Yenə qeyd edirəm, mahiyyət etibarilə düzgün deyil, eyni zamanda terminologiya seçimində də bu tamamilə yanlış bir məsələdir. Bunu düzəltmək lazımdır. Fətva məsələsinə qaldıqda da əhəmiyyətli məsələlərlə bağlı fətva verilməlidir. O qədər xurafat işlər var ki, o qədər ziyanlı məsələlər var ki, israfçılıq edilir ehsanlarda, yas məclisi adı ilə və yaxud da bu Aşura adı ilə, Məhərrəmli adı ilə, Məhərrəm günlərində müxtəlif zərərli, ziyanlı işlər insanlar toplaşır, görür. Bunlarla bağlı fətvalar vermək olar ki, bəli, özünə xətər yetirmək haramdır, günahdır, filan işi görmək haramdır. Özü də bu fətvalarda bunlar əsaslandırılmalıdır. Yoxsa elə iki cümlə orada yazdın, fətvaya görə belədir, bu düzgün deyil. Bu, yəni bu İran müştəhidlərinin metodologiyasından götürüblər ki, o risalədə bir şeyi yazırlar ki, bu cür olmalıdır, amma niyə o cür olmalıdır? Hansı Qurandan, hansı hədisdən bunlar dəlil gətirirlər, onu qeyd eləmirlər ki, elə ağa sür, dəriyə sür. Fətvanın mahiyyəti açıqlanmalıdır ki, filan şeyə görə, filan dəlilə, filan əsasa görə, elmi dini şuranın irəli sürdüyü filan rəyə görə və yaxud da Qazılar Şurasının gəldiyi bu dəlillər əsasındakı nəticəsinə görə bu fətva verilir. Müasir zamandır, müasir dövrdür. İndi hamını avam gözündə görmək olmaz ki, elə xalqın, millətin də bu idarəyə, Qazılar Şurasına o qədər böyük bir müqəddəs simpatiyası yoxdur ki, elə onlar nə desə gözü yumulu qəbul eləsin. Ona görə bunun açıqlamasını vermək lazımdır. Verdiyiniz fətvaların səbəbini açıqlamalısınız ki, məsələn, şəriətimizə görə, Quranın bu ayələrinə görə, Peyğəmbərin bu hədislərinə görə Məhərrəm ayında özünə xəsarət yetirmək olmaz. Ya Məhərrəm ayında matəm keçirmək olar, ya olmaz. Bunu əsaslandırmaq lazımdır. Ümumi bu məsələləri nəzərə alaraq, tolerantlığımızı nəzərə alaraq, dövlət-din münasibətlərini nəzərə alaraq, ənənələrimizi nəzərə alaraq və müasirliyi nəzərə alaraq bu fətvalar verilməlidir. Yoxsa elə orada oturub iki cümləni yazıb mətbuata verməklə deyil ki, fətvaya görə bu gün bu günə təsadüf eləyəcəkdir. Bu düzgün məsələ deyil. Bu məsələlərə diqqət olunmalıdır. Mən ümid edirəm ki, bu islahatlar və bu yeniliklər bu Qafqaz Müsəlmanları İdarəsində də zəruri və labüddür. Çünki bax, bu cür məsələlər, bu Çar Rusiyasının ideoloji ənənələri və yaxud da Sovet dövrünün qalıqlarının təsirləri bunlardan uzaqlaşıb bir müasir dünya açılmaq lazımdır. Müasirləşmək lazımdır. İstər fətva məsələlərində, istər bu aktual məsələlərdə bu idarənin fəaliyyəti çox sönükdür. Ona görə mən ümid edirəm ki, bu məsələlərdən incimək yox, bu tənqidlərdən və bu təkliflərdən nəticə çıxardacaqlar.